Elçibəyi cinayət eləyib. Elçibəyi xəyanət eləyib. Elçibəyin ətrafı xəyanət eləyib. Hərdən baxıram ki, elçibəyi elə pak eləyirlər, istəyirlər bütləşdirsinlər. Düzgün yol göstərmir, düzgün ağır vermir. Elçibəydə ağır da yox idi. Bu qəhrəmanlığına mənim ehtiyacım var idi. Mənə o adı xalq vermişdi. Elçibəy kim idi mənə ad verir? Dörd gün Rusya ve İran kızıştırma ve Surat Hüseynov'un arkasında Rusya durmamıştı mı onda? Yok. Surat Hüseynov'un yok. Elçi Bey'in, Ana Hüseyin'in, İsa Qəmbərin, benim arkamdan. Onları fitnəliyib benim üstüne getirir. Ben Bakıya geçmemişim onların üstüne kardeş. Onları birinci kursda hamısını verib abat ediblər. O sevinə gediblər İnustaya. Ki bas, İnusta daxil olmuşum. Bir dənə də KGB ajanı gəlib böyürlərindən bunların sevişlərinin həddi hüdudu olmuyor. Başlayıblar məlumat çatdırmağa. Qiyamı qaldıran Elçi bəy idi. Bir də onun ətrafı. Bir də mənim atamı da Pənah Hüseynov öldürdürüb xəstəni balinsədə. Rus deyirsən düzdürmü? Açıq Elçi bəyin arxivini açmadı KGB'nin arxivini. Çünki özünün oradan başa çıxacaqdı. Bunu bilirsiniz mi? Bir şey bilirsiniz, bir şey bilmirsiniz. Mən başnazir olanda bütün bunları dabbaqda gönlünü çıxartdırmışam. Kim? Ha bax, ver baba toğunu. Pənaha ha bax, ver baba toğunu. Bunun Elçi bəyi ha bax, ver baba toğunu. Bəsdirində Elçi bəy. Bunlar Rusun adamı olur. Rəhim Qaziyev, mən bilseydim ki, o institutda müəllim olarkən Zasot Rəhim adını qazanır. Mən orada elə onun qulaqlarını kəsərdim, qulaqsız qalar. Bizim tələbələrdən 50 manat stipendiya alan tələbələrdən bu adam Zasot Rəhim adını qazanır. Bunu hamı bilir. Yəni bilməyən yoxdur, bilməndən başqa mən bilmirdim. Mən də bu yaxında bildim. Sonra mən Bakıdan bizim elm adamlarından soruşdum. Dedi, bəli, 5 manatdan başlayıb inflyasiyanın əlaqədar 25 manata qaldırıb Zasot. Ondan danışmaq, onun dilinə düz söz gəlməyib həyatım. Onun işi elə fırıldaqdır, fırıldaqla da yaşayıb büyünə gəlib çatıb. Mən Gəncədə idim, qonaq evində. Rəhim Qaziyev gəldi. Mənim yanıma. Dedi, qardaş, bəs Şerbax gözləyir, gedə Şerbaxın. Dedi, mən Şerbax kimdir? Nə Şerbax? Şerbax kimdir mən ona gedir? Yox, qardaş, belə bir vacib söz var, vacib plan var, nə bilim, nə var, əl çəkmədi, mənə apardı Şerbaxa yanına. Şerbax da olsa durmuşdu, xərfənin qabağında əlində də çubuq. Hə, salamlaşdı, dedi, adını eşitmişdim, özünü görməmişdim, biraz nağıl danışdı. Neysə, bir rəhimə başladı ki, rəhim, sən Şuşanı götürsən, sənin prezidentliyə yolun açılır. Mənə baxıram ki, bu nə prezidentliyə, bunlar nə danışır. Mən də acıqlandım, çıxdım, bu da yürəklə titalımla gəldi, dedi, mən bu nağıl danışır, qələt edir, nə Şuşa, biz Xankəndinə gedəcəyik.